Salam dəyərli müştərilərimiz, tam əşyalı, tam təmirli yoldan, məktəbdən, bağçadan 100 metr məsafədə iki otaqlı evimiz var satışda. Evimizin qonaq otağında gördüyünüz bütün əşyalar, ümumiyyətlə evdəki bütün əşyalar qiymətin içindədir. Kombi xətlər var. Qoşadaşdan tikilib. Burada bir yataq otağımızdır. Koridor sistemli iki otaqlı evdir. Yataq dəstimiz də qaydasındadır. Aboylu hazır gir yaşa ev. İran peçi, xaladeyniki, kondisioneri hamısı var. Burada paltar yuyanımız, mətbəx mebeli. Yaşayışlı evdir. Gir hazır vəziyyətdə gir yaşa evdir. Burada sanitar qovşağımız aksesuarlarına qədər hazır. Keçid edək evimizin həyət yanı sahəsi ilə tanış olaq. Binə qəsəbəsi 218 məktəbin tam arxasında. Yoldan 100-150 metr məsafədə. Burada da evimizin həyət yanı sahəsidir. 4-5 daş kürsüsü var. Nəmişlikdən söhbət gedə bilməz. Evimizin öz şəxsi həyətinə maşın daxil ola bilməsə də məhəlləsi genişdir. Bu məhəllə, gördüyünüz bu məhəllə iki evə məxsusdur. İstəyən maşını burada da saxlaya bilər. Əlaqə nömrələri səhifədə var. 37500 manat real alıcı ilə danışıb razılaşmaq mümkündür. Buyurun, əlaqə saxlayın. Qeyd edeyim ki, evimizin dövlət suyu, qaz işığı da qaydasındadır.